Qardaş soruşur, azan verildikdən sonra məsciddən çıxmağın hökmü. Yəni, azan oldusa, məsciddən çıxmağın hökmü nədir? Və cavab odur ki, azan olandan sonra məsciddən üzürsüz səbəbə görə çıxmaq haramdır. Azan olandan sonra məsciddən üzürsüz səbəbə görə çıxmaq haramdır. Əbu Hüreyra radiyallahu anhu azandan sonra bir kişini görür ki, məsciddən çıxır. Əbu Hüreyra deyir ki, ora əmmə hədə fəqat əsə Əbəl Qasim. Amma o kişi Peyğəmbər sallallahu aleyhi ve selləmə asi oldu. Yəni, kimsə üzürsüz məsciddən çıxarsa artıq günah kazanır. Burada yəni, üzür deyəndə, yəni əgər azandan sonra yəni, dəstəmaz pozulursa və ya misal üçün ehtiyacını ödəməyə gedərsə insan və ya bu kimi səbəblər olarsa, çıxıb təzdən qayıtmaq olar. Niyə? Çünki artıq üzr var. Ona görə, amma üzürsüz çıxmaq haramdır. Hətta Muhammed ibn İbrahim rahimehullah buyurur ki, təhrimul xuruc minəl məscid fihi tafsil. Məsciddən çıxmağın haram olmasının, yəni azan olandan sonra çıxmağın haram olmasının təfsilatı var. Əgər üzürsüz olarsa, heç bir səbəb olmadan çıxarsa, bu artıq deyir, haramdır. Və sonra buyurur ki, yox, əgər azan olandan sonra məsciddən çıxıb, başqa məsciddə namaz qılmaq üçün çıxarsa və ya çıxmağına üzr olarsa və ya niyyəti çıxıb qayıtmaq olarsa, yəni əgər vaxt genişdirsə, yəni vaxt varsa, bu zaman çıxıb, yəni çıxsan və niyyətin qayıtmaq olarsa, bu zaman haram deyil. Allahu əlam.